Salam dostlar. Birazdan ötən həftə Ermənistanda yaşanan ən mühüm hadisələrə nəzər salacağıq. Amma əvvəlcə sizə bir məlumatı çatdırmaq istəyirəm. Bildiyiniz kimi bir müddət əvvəl bu kanala alternativ kimi yeni kanal yaratmışıq. Həmin kanal bundan sonra Qafqaz Üçbucağı adı ilə fəaliyyət göstərəcək və əsasən Qafqaz tarixi ilə bağlı vacib hesab etdiyimiz mövzularda videolar paylaşacağıq. Kanalı ekranın yuxarı sağ küncündə çıxan linkə klik edərək ziyarət edə bilərsiniz. Abunə olmağı unutmayın. Ermənistan hərbi birləşmələrinin təxribatları davam edir. Ötən həftə ərzində hava sərhədini pozan bir taktiki pilotsuz uçuş aparatı Azərbaycan birləşmələri tərəfindən zərərsizləşdirilib. Lusağbüyür kənd yolunda yaşanan qəza nəticəsində Ermənistan ordusunun bir hərbi qulluqçusu ölüb. Daha 3 hərbi qulluqçu və bir əskər ağır xəsarətlərlə xəstəxanaya yerləşdirilib. İnformasiya təhlükəsizliyi və media üzrə ekspert Samvel Martirosyanın verdiyi məlumata görə azərbaycanlı hakerlər Ermənistan hökumət serverinə hücum edib. Bildirilib ki, hücum vaxtı 55 terabaytlıq informasiya ələ keçirilib. Ermənistan Silahlı Qüvvələri Baş Qərargah rəisi Onik Qasparyan 4 və 5-ci ordu korpusunu ziyarət edib. General-leytenant birləşmələrin döyüş hazırlığını və koordinasiya səviyyəsini yoxlayıb. Qasparyan həmçinin hava hücumu bölmələrinin təlimlərini izləyib. Ermənistanın Müdafiə Naziri David Tonoyan Livanlı həmkarı Zeyna Akar ilə telefonda danışıb. Tərəflər regional təhlükəsizlik və iki tərəfli müqavilələr çərçivəsində hərbi əməkdaşlığın genişləndirilməsi məsələlərini müzakirə ediblər. Tonoyan erməni hərbiçilərinin UNIFIL sülh məramlı missiyası çərçivəsində Livandakı fəaliyyətini davam etdirəcəyini bildirib. Amulsar Qızıl Yatağı ətrafında mübahisələr yenidən qızışıb. Yerli əhali yatağı işləyən Lidian Armeniya şirkətinə qarşı etiraz aksiyası keçirib. Aksiya polislə toqquşmaya səbəb olub. Nəticədə bir neçə aksiya iştirakçısı saxlanılıb. Saxlanılanlar arasında aprel döyüşlərində iştirak edən hərbiçilərin də olduğu bildirilir. Qeyd edək ki, ötən ildən Amulsar yatağı ətrafında mübahisələr müzakirə mövzusudur. Lidian Armeniya şirkəti yatağın istismarına başlamaq istəsə də, yerli əhali bunun yeraltı suların zəhərlənməsi, nəticədə ekoloji vəziyyətin təhlükəli həddə çatması ilə nəticələnəcəyini iddia edir və yatağa gedən yolda vaxtaşırı aksiyalar keçirilir. Hökumət isə məsələ ilə bağlı konkret mövqe bildirməkdən çəkinir. Maraq üçün deyək ki, Lidian Armeniya şirkətinin rəhbər şəxsləri arasında Ermənistan prezidenti Armen Sarkisyanın da adı var. Bu barədə bir müddət əvvəl hazırladığımız videoya ekranın yuxarı sağ küncündə çıxan linkə daxil olaraq baxa bilərsiniz. Ermənistan Xarici İşlər Nazirliyi Livanın paytaxtı Beyrut şəhərində yaşanan bədbəxt hadisədə xəsarət alan ermənilər barədə məlumat yayıb. Son informasiyalara görə, hadisə nəticəsində ölən ermənilərin sayı 11, yaralananların sayı isə 300-dən çoxdur. Partlayış nəticəsində Kilikiya Katolikosluğuna məxsus ermənə apostol kilsəsinə də ziyan dəyib. Başnazir Nikol Paşinyan hadisənin ardından Livan prezidenti Michel Aynla danışıb və ona başsağlığı verib. Korrupsiyanın qarşısının alınması komissiyası tərəfindən Ermənistan Səhiyyə Naziri Arsen Torosyana qarşı məhkəmə prosesi başlanılıb. Komissiyanın verdiyi məlumata görə, Torosyan həyat yoldaşı Vardanuş Tevanyanın direktoru olduğu şirkətlə müqavilələr bağlayıb və qanunsuz alqı-satqı işləri həyata keçirilib. Bir müddət öncə hazırladığımız videoda Nikol Paşinyanın Arsen Torosyana qarşı hücuma keçəcəyini proqnoz vermişdik. Həmin videonu ekranın yuxarı sağ küncündə çıxan keçidə daxil olaraq izləyə bilərsiniz. Dövlət Xidmətlərinin Tənzimlənməsi Komissiyasının keçmiş sədri İravanın sabiq meri Robert Nazaryan saxlanılıb. Bu barədə xüsusi istintaq xidməti məlumat yayıb. O, Serj Sarkisyanın kürəkəni, Ermənistanın Vatikandakı sabiq səfiri Mikail Minasyanla əlbir vəzifə səlahiyyətlərindən sui-istifadə edərək cinayət törətməkdə ittiham olunur.
Ermənistan Baş Prokurorluğu Ermənistan Futbol Federasiyasının sabiq rəhbəri Ruben Ayrapetyanla bağlı işini davam etdirir. Baş Prokurorluq Ayrapetyanın Rusiya vətəndaşı olduğunu müəyyənləşdirib. Maraqlıdır ki, qanunvericiliyə zidd olduğu halda Ruben Ayrapetyan iki dəfə Ermənistan parlamentinin deputatı seçilib. Baş Prokurorluq hazırda bunun necə baş verdiyini müəyyənləşdirməyə çalışır. Qeyd edək ki, Ruben Ayrapetyan axtarışa verilsə də, ötən həftə Rusiya hüquq mühafizə orqanları axtarışın dayandırılması barədə qərar qəbul edib. Ayrapetyan özbaşınalıqda ittiham olunur. Sabiq deputat Levon Sarkisyan Rusiya hüquq mühafizə orqanları tərəfindən Ermənistana təhvil verilib. Bu barədə Baş Prokurorun müşaviri Qor Abrahamyan məlumat yayıb. Ermənistan Müdafiə Nazirliyinin Hərbi Polis İdarəsinin yeni rəisi müəyyənləşib. Prezident Armen Sarkisyan Aşot Zakaryanı bu vəzifəyə təyin edib. Qeyd edək ki, bu vəzifə fevral ayından erməni hərbiçilərinin qeyri-döyüş şəraitində ardıcıl ölümlərindən sonra Artur Bağdasaryanın istifaya göndərilməsi ilə boş qalmışdı. İravanın Şengavit rayonu məhkəməsində hakim Anna Danibekyanın sədirliyi ilə növbəti məhkəmə prosesi keçirilib. Sabiq prezident Robert Köçəryanın vəkilləri məhkəmədən onun şəxsi mülkünə qoyulan həbsin götürülməsini tələb ediblər. Məhkəmə tələbi rədd edib və bildirib ki, ilk növbədə əmlakın həcmini müəyyənləşdirmək lazımdır. Qeyd edək ki, sabiq baş nazir müavini Armen Gevokyanın da əmlakına qoyulan həbsin götürülməsi tələbi hakim Anna Danibekyan tərəfindən qəbul edilməyib. Ermənistanın ikinci prezidenti Robert Köçəryan mövcud vəziyyətlə bağlı açıqlama verib. Hazırki hökumətin xarici siyasətinə toxunan Köçəryan vəziyyətin anlaşılmaz olduğunu deyib. Uğurlu xarici siyasət üçün ilk növbədə cərəyan edən hadisələri başa düşməlisən. Bugün bizim hökumət hadisələri düzgün qiymətləndirmir və xarici siyasətdə konkretlik yoxdur deyə bildirən sabiq prezident Paşinyan hökumətinin erməni milli dəyərləri və kilsənin nüfuzuna xələl gətirdiyini sözlərinə əlavə edib. Ermənistan Konstitusiya Məhkəməsinin yeni sədrinin müəyyənləşdirilməsi istiqamətində işlər davam edir. Artıq prezident Armen Sarkisyan da öz namizədini irəli sürüb. O, Artur Vaqarşkyana etimad göstərib. Buna qədər başnazir Vaqram Avetisyan, hakimlər baş assambleyası isə Yervant Xuntkaryanı namizəd seçmişdi. Növbəti mərhələdə parlament 3 namizəd arasında seçim etməlidir. Uzun müddətdir müzakirə olunan audio-vizual media haqqında qanun prezident Armen Sarkisyan tərəfindən təsdiqlənib. Beləliklə, xarici telekanalların yerüstü yayımda təqdimatı məhdudlaşdırılıb. Hazırda yerüstü yayımda 5 xarici telekanal təqdim olunur. Bunlar rus dilində fəaliyyət göstərən ORT, RTR, RTR Mədəniyyət və MIR, eləcə də ingilis dilində yayımlanan CNN telekanalıdır. Yeni qanuna əsasən bu telekanallardan yalnız MIR telekanalının yerüstü yayımda təqdimatı davam etdiriləcək. Qərar istər Ermənistan, İstər Rusiya ictimaiyyəti tərəfindən bir mənalı qarşılanmayıb. Ermənistanda koronavirusa yoluxanların sayı artmaqdadır. 8 avqust tarixinə olan məlumata görə, ölkədə 40 mindən çox yoluxma faktı qeydə alınıb. 785 nəfər xəstəlikdən ölüb. Hökumət isə mart ayından davam edən fövqəladə vəziyyət rejiminin daha bir ay uzadılması barədə qərar qəbul edib.